Çox böyükdür. Hazırda mən məşqdən çıxdım və Una Furti Valiaqrima və Giuseppe Verdi'nin Traviata operasından Alfredo'nun ariyasını ifa etdim. Təbii ki, bu kimi belə məşğələlər, ustad dərsləri klassik vokalçılar üçün çox müsbət bir haldır. Klassik vokal ifaçıları çox həssas bir ifaçılar olur. O mənada ki, daim axtarışda olurlar, daim kənar qulağın dinlənməsi, kənar qulağın məhz eşidib sənə müəyyən iradların bildirilməsi təbii ki, bizə xoşdur. Eyni zamanda təbii ki, belə bir peşəkar ifaçılardan. Mən düşünürəm ki, teatr rəhbərliyinin bu təşəbbüsü, məhz Qoçun Azərbaycana, İtaliya ifaçının Azərbaycandan gəlməsi biz ifaçılar üçün çox gözəl bir haldır. Və əminəm ki, belə tədricən, belə müntəzəm məşqlər ifaçıların daha da yüksək səviyyəyə gətirib çıxardacaq. Fürsətdən istifadə edib bütün yaradıcı dostlarıma uğurlar deyirəm. Görüşənədək, sağ olun.